Hər vaxtınız xeyir olsun. Realı izləyirsiniz. Qeyd etdiyimiz kimi paytaxt ərazisində birbaşa yayımlarımız davam edir. Şəhərdəki son vəziyyət barədə sizə məlumatları çatdırırıq. Bildiyiniz kimi sərt karantin rejiminin ikinci günüdür artıq və paytaxt ərazisində karantin rejiminə nəzarəti polis həyata keçirir və hazırda Abşeron rayonunun Xırdalan şəhəri ərazisindəyik. Burada da polis postları qurulub. Maşınların yoxlanılması prosesi aparılır. Yanımda hazırda Abşeron rayon polis idarəsinin xidmət üzrə rəis mavini Elçin Rəcabov var. Elçin müəllim, xoş gördük sizi. Hansı tədbirlər görülüb və belə deyək, Abşeron rayon ərazisində neçə nəfər karantin rejimini pozub? Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında operativ qərargahın müvafiq qərarına əsasən Abşeron rayonu ərazisində də daxili qoşunların hərbi qulluqçularından və polis əməkdaşlarının iştirakı ilə rayon ərazisində vahid dislokasiyaya uyğun olaraq stasionar postlar və piyada patrul xidməti təşkil olunaraq qərarın icrası ilə əlaqədar sərtləşdirilmiş karantin tədbirlərinin həyata keçirilməsinə start verilmişdir. Müvafiq dövr ərzində əməkdaşlarımız tərəfindən aparılmış profilaktiki tədbirlər nəticəsində sərtləşdirilmiş karantin tədbirlərini pozan 11 nəfər şəxs barəsində müvafiq qaydada inzibati tədbirlər görülmüşdür. Lakin görülmüş profilaktiki tədbirlər nəticəsində rayon əhalisinin böyük əksəriyyəti müvafiq tələbləri qarşılıqlı anlayışla qəbul edirlər və sərtləşdirilmiş karantin tədbirlərinin tələblərinə çox ciddi formada riayət edirlər. Bu günlər bayram günüdür. Fürsətdən istifadə edib Abşeron rayon polis idarəsinin şəxsi heyətinin adından Abşeron rayon sakinlərini qurtuluş günü münasibətilə, bayram günü münasibətilə təbrik edirəm. Təşəkkürlər. Çox sağ olun. Biz də sizi təbrik edirik. Bu isti havalarda həm də bayram günündə iş başındasınız. Mən başqa bir sual vermək istəyirəm ki, əhali tərəfindən sosial məsələlərlə bağlı polisə müraciət olunurmu? Müxtəlif bu sərtləşdirilmiş karantin tədbirləri çərçivəsində deməli 14-16 iyun 2020-ci il tarixlərdə elan olmuşdur. Müxtəlif məsələlərlə əlaqədar olaraq 102 xidməti zəng mərkəzində müraciətlər olub. Səlahiyyətimiz çərçivəsində çalışmışıq ki, vətəndaşlarımızın, sakinlərimizin müraciətlərinə adekvat cavab verək, köməkliyə verək. Təşəkkürlər, çox sağ olun. İşinizdə uğurlar. Bəli, qeyd etdiyimiz kimi polis yoxlamaları davam edir. Şəhərin bütün nöqtələrində, bütün rayonlarında polis postları qurulub və maşınlar yoxlamadan keçir. Xüsusi icazəsi olan icazə.egov.az saytından icazə alan və fəaliyyətinə icazə verilən iş və xidmət sahələrinin əməkdaşlarının avtomobilləri, həmçinin onların iş üçün olan icazələri yoxlanılır. Daha sonra paytaxt ərazisində hərəkətinə icazə verilir. Qeyd etdiyim kimi havanın 40 dərəcədən artıq temperaturunun 40 dərəcədən yüksək olmasına baxmayaraq, həmçinin bayram günü olmasına baxmayaraq, Azərbaycan polisi iş başındadır və koronavirus infeksiyasının yayılmasının minimuma endirilməsi məqsədi ilə xidmət göstərir. Biz sizə paytaxt ərazisindən ən son məlumatları çatdırmağa davam edəcəyik. Odur ki, siz də efirimizi izləmədə qalın.